İbn-i Kayyim Rahimullah buyuruyor ki, bizdir ki ölüm ayağında insanlara telgin edirdik. Ölüm ayağında insanlara geyip deyirdik ki, la ilahe illallah dinə. Ve deyir ki, eləsi oldu ki, dedi ki, mənə içki gətirin. Eləsi oldu, dedi ki, musiqi oxudu. Eləsi oldu, dedi ki, mən namaz qılmamışam, mənə fayda verməz. Eləsi oldu, dedi ki, bu xalçanın qiyməti budur, bu xalçanın qiyməti budur. İnsan həyatını nəyin üzərində keçirirsə və sonluq da onun üzərində. تبارك الذي بيده الملك وهو على كل شيء. بسم الله. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له. وأشهد أن محمدا عبده ورسوله. أما بعد و kısaca böyle nasihat olsun. Olabilsin ki Allah Subhanahu taala eşiden kimseler için faydalı eder. Ve Allah Subhanahu taala Kur'an-ı Kerim'de buyurur ki: "Ve zekkir fe inne zikra tenfa'u'l mu'minin." Sen hatırlat. Hakikaten hatırlatmak müminlere fayda verir. Həqiqətən xatırlatmaq möminlərə fayda verir və həqiqətən möminin qəlbi moizədən, öyüd nəsiyyətdən təsirlənir. Öyüd nəsiyyətdən təsirlənir və mömin öyüd nəsiyyətdən və moizədən və yaxud da ki, özünə olunan nəsiyyətdən sonra özünü düzəltir və qəlbində bir hərəkət hiss eləyir. Və əlbəttə ki, ilk öncə yenə Allah Subhanahu taala'ya həm sanalar eləyirik. Allah Subhanahu taala bizi bu İslam dininə müvəffəq edib. Allah Subhanahu taala bizi İslam dininə hidayət eləyib və qula bu dünyada verilən ən böyük nemət onun müsəlman olmasıdır. Bir qula bu dünyada verilən ən böyük nemətdir ki, qulun müsəlman olmasıdır, qulun İslam'a girməsidir. Və bu itlaqdır. Və alimlər arasında icmadır ki, ən böyük nemətdir. Və bu nemətin misli yoxdur. Və İbn Abbas radiyallahu anhümənin böyük tələbələrindən olan Mücahid ibn Cəbr rahimullah buyurur ki, Allah subhanahu taala mənə iki dənə nemət verib, bunların hansının daha böyük olduğunu bilmirəm. Yəni, bilmirəm bu nemətlərin hansı daha əfsəldir, daha üstündür. Və Mücahid ibn Cəbr rahimullah buyurur ki, ilk öncə Allah subhanahu taala məni İslam dininə hidayət eləyib və sonradakı Allah subhanahu taala məni hava əhlindən etməyib. Və həqiqətən əzəmətli nemətdir. Yəni insan nemətin dəyərini biləndə ona şükür eləməyə can atır. Yəni bəzən görsən ki, insan ola bilər hansısa Allah subhanahu taalanın sənə verdiyi nemətləri unudasan, ola bilər yadından çıxsın illər qabağa olan nemətlər. Amma ki, insan Allah subhanahu taalanın onu hidayət eləməsini, onu haqq üzərində sabit saxlamasını heç vaxt unutmamalıdır. Daima bu nemətə şükrünü eləməlisən. Və İbn-i Qayyim Rahimallah buyurur ki, nemətə olan şükür də onu qorumaqdır. Nemətə olan şükür də onu qorumaqdır. Yəni, neməti qorumağın və İslam dininə olan nemətə olan şükrü nədir? Onu qorumaq. Və onu qorumaq necədir? Salih əməllərini artırmaqla, gündən günə irəli getməklə və möminin də ki, bu Allaha olan seyrində, bu yolunda bu cür həyatını başa vurmalıdır. Daima salih əməl üzərində olmalıdır. Və insan Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə müvəffəq olub, Allah subhanahu taala onu Peyğəmbər sallallahu əleyhi və səlləmin mənhəci üzərində edib və həmçinin bunun üçün də Allah subhanahu taalaya həm sənalar və şükürlər etməlidir ki, Allah subhanahu taala onu Peyğəmbər sallallahu əleyhi və səlləmin yoluna yönəldi. Yəni bax nə qədər insanlar var. Milyardlarla insan, yəni dünyasını dəyişən və yaxud da ki, dünyada olan, yəni Allah subhanahu taala onlara bu neməti vermədi. Allah taala onları hidayət eləmədi. Və yaxud da ki, ola bilər hidayət olsun, amma ki Peyğəmbər sallallahu əleyhi və səlləmin mənhəci üzərində olmadı. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi üzərində olmadı, amma Allah təala səni müvəffəq elədi. Və İbn Məsud radiyallahu anh buyurur ki, Allah subhanahu təala Peyğəmbər sallallahu əleyhi və səlləmə peyğəmbərlik verdikdən sonra, risaləti verdikdən sonra qullarının qəlbinə baxdı. Və sahabələrin qəlbini də insanlar arasında ən pak, ən salamat qəlb gördü.
ve onları da ona yardımcı etdi. Onun risaletini çatdırmaq üçün köməkçi etdi. Və əhl-i sünnə də yer üzərində bu cürdür. Əhl-i sünnə və cəmaa, sələflər də yer üzərində bu cürdür. İnsanların ən adil olan kimsələridir. Əhl-i sünnə və cəmaa, insanların ən adil və qəlbləri ən təmiz, pak olan kimsələrdir. Və buna görə çalış bu nemətinin haqqını ver, bu nemətinin şükrünü elə və salih əməllərini artır. Və bil ki, bu dünya sadəcə ötəri bir, keçici bir dünyadır və müminin qəlbinin əsas sevgi ilə dolduğu ahirətidir. Əsas ahirətə ümid bəsləyir. Və insanın bu həyatında da ki, Allah subhanət Allah'ın verdiyi bu həyatda da sadəcə düşündüyü bu olmalıdır. Yəni, ahirət həyatı. Ahirət həyatı. Çünki mümin üçün ən üstün olan və ən dəyərli olan ahirətdir. Allah subhanət Allah'ın razılığıdır və bununla insanın cənnəti qazanmasıdır. Bununla insanın cənnəti qazanmasıdır. Və bu Allah subhanət Allah'ın sənə verdiyi bu həyatda Allah Tanrının sənə verdiyi əmir və qadağanlara tam şəkildə tabi ol. Allah Subhanahu Taala'nın bizə göndərdiyi bu şəriət ən rəhmətli bir şəriətdir. Və Allah Subhanahu Taala Peyğəmbər sallallahu əleyhi və səlləm-in ümmətinə rəhm edib. Və əvvəlki ümmətlərdə bu yox idi. Əvvəlki ümmətlərdə belə savab, belə rəhmət yox idi. Yəni bir dənə addım atırsan savabdır. Təbəssüm edirsən, savabdır. Az əməllə çox savab əvvəlki ümmətlərdə yox idi. Əvvəlki ümmətlərdə bu yox idi. Və bu, Allah subhanət alanın Peyğəmbər s.ə.v-in ümmətinə olan rəhmətidir. Və Allah subhanət alanın Quran-ı Kerimdə buyurur ki, kuntum ümmətin uxricət linnəs. Kuntum xayrə ümmətin uxricət linnəs. Siz insanlar içərisindən çıxarılmış ən xeyirli ümmətsiniz. Və siz insanlara yaxşılığı əmr edib, pislikdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin ümməti insanlar içərisində ən xeyirli ümmətdir. Və həmçinin alimlərin ittifaqıdır ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin ümməti bütün peyğəmbərlərin ümmətindən daha əfsəldir, daha üstündür. Allah qatında daha xeyirlidir. Və bu Allah subhanahu təalanın bizim ümmətə verdiyi nemətdir. Əvvəlki ümmətlərdə bu cür asanlıq olmayıb. Musa aleyhissalamın ümmətində əgər yəni cənabət olan kimsənin paltarı bulaşardısa, o paltarı tulluyardılar. Amma bizim ümmətdə yəni bunu yumaq heç sadəcə belə təmizləməklə kifayətlənirsən. Yəni bu Peyğəmbər sallallahu əleyhi və səlləmin ümmətinin ona rəhmət idi. Və az əməllə çox savab və çalış bu dünyada, Allah subhanət alanın sənə verdiyi bu dünyada, bu həyatında bu savablardan özünü məhrum eləmə. Özünü məhrum eləmə və Allah subhanət ala səni haqqa hidayət edib və səni haqq yola yönəldib və səni Peyğəmbər sallallahu aleyhi ve sellemin mənhecinə yönəldib və sən də çalış ki, salih əməllərini artır və bu nemətin şükrünü elə. Bu nemətin şükrünü elə. Çünki insan o məqama çatandan sonra artıq heç bir peşmançılığın faydası yoxdur. Artıq heç bir peşmançılığın faydası yoxdur. Və Allah subhanət hala Quran-ı Kerimdə nə buyurur? Möminin sonra, qalə rabbir ci'un. Yəni, onlara ölüm gəldiyi zaman nə deyər? Deyər ki, Rəbbim məni geri qaytar. Rəbbim məni geri qaytar. Və alimlər deyirlər ki, bunu hamı deyəcək. Hətta mümin belə peşman olacaq. Hətta mümin belə salih əməllərini artırmadığına görə peşman olacaq. Və nə deyir Allah subhanət Allah? Deyir ki, لَعَلِّ أَعْمَلُ صَالِحًا فِي مَا تَرَقْتِ Yəni, o kimsə deyəcək ki, ölüm gələn kimsə, ola bilsin ki, bu dünyada tərk etdiyim salih əməlləri işləyim. Yəni, bax, nə üçün qayıtmaq istəyir? Ev tikməyə, maşın almağa, yoxsa universitetə qəbul olmayıb, universitetə bitirsin bunun üçün. Yox, deyir ki, لَعَلِّ أَعْمَلُ صَالِحًا فِي مَا تَرَقْتِ Ola bilsin ki, tərk etdiyim salih əməlləri yenidən işləyim, onları geri qaytarım. Və
Allah Subhanahu taala həmçinin En'am surasında buyurur ki, hətta biz onları geri qaytarsaq belə yenə onlar özlərinə qadağan olunan əməlləri işləyəcəklər. Lə'adu limanuhu anhu deyir Allah Subhanahu taala. Yenə onlar, yenə qaytarsaq yenə elə eləyəcəklər. Yenə özlərinə qadağan olan əməlləri işləyəcəklər. Və bu an gəlməmişdən və bu vaxt gəlməmişdən Allah Subhanahu taalanın sənə verdiyi möhlətdir. Və bundan faydalan. Və o an gəldikdən sonra artıq heç bir peşmançılığın faydası yoxdur. Və bu an gəlib və qiyamət günü xəzinənin ağzını açıb boş görəndə sadəcə öz nəfsini qına. Başqa heç kim yox. Sadəcə öz nəfsini. Və bilmək lazım ki, həmçinin insanın hidayəti qorumasının ən böyük yollarından və yaxud da ki, hidayəti olan ən böyük şükründən də birisi odur ki, insanın qəlbini islah eləməsi, özünü sabit saxlaması, özünü qəlb xəstəliklərindən qoruması və insan bunlara nəzər yetirsə, həqiqətən görər ki, özünün nə halda olduğunu. Və İbn-i Qayyim Rahimallah buyur ki, cimə'u əmradul qulub hiyə əmradu şubuhəti və şəhəvət. Qəlb xəstəliklərinin əsası, özəyi şəhvət və şübhə xəstəlikləridir. Şəhvət və şübhə xəstəlikləri. Və Şeyx Hüsam Teym Rahimallah buyurur ki, şəhvət xəstəliyindən danışır, insanın qəlbində şəhvətə xəstəlik olması. Və deyir ki, qəlbində şəhvət xəstəliyi olan kimsə, qadının səsini eşidən kimi ora meyil eləyir. Qadının yumşaq səsini və yaxud da ki, qadın görən kimi nəzərlərini ora çevirir. Və əgər bu varsa, bunu islah elə. Bunu təmizdə. Və həmçinin Şeyx Hüsam Teymur Rahimallah buyurur ki, amma kidir ki, bu xəstəlikdən, şəhvət xəstəliyindən salamat olan kimsə isədir ki, gözünü çevirir. Başını əyir, baxmır. Və əgər bu varsa, özünü islah elə. Özünü təmizdə. Və insanın qəlbinin salamat olması şəriətin tələb etdiyi şeydir. Və zahir də ki, qəlbə bağlıdır. Sənin zahiri əməllərin də qəlbə bağlıdır. Əgər qəlb salamat olarsa, vacibdir ki, əməllər də salamat olsun. Vacibdir, mütləq. Mütləq əməllər də salamat olmalıdır. Və əgər zahiri əməllərdə problem varsa, əxlaqsızlıq və yaxud da ki, təkəbbürlük və yaxud da ki, hər hansısa bir hərəkətlər, və yaxud da ki, insanın günaha düşməsi, asiliyə düşməsi, bunlar hamısı qəlbdə olan problemdən biruzə verib. Qəlb salamat olarsa, vacibdir ki, əzalar da salamat olsun. Və qəlbdə problem olarsa, yenə də vacibdir ki, əzalar da salamat olsun. Və İmam Əhmədin müsnədində keçən hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə yəstəqimu imanu abdin həttə yəstəqimə qalbuhu." Qulun imanı düzgün olmaz, doğru olmaz, hətta qəlbi doğru olmayınca. Və alimlər buyurlar ki, imanı, yəni əzaları, zahiri əməlləri. Yəni hədisin mənası budur ki, zahiri əməllər doğru olmaz, hətta qəlb doğru olmayınca. Və Allah Subhanahu taalanın qulu olan böyük nemətidir ki, Allah Subhanahu taala qulu müvəffəq edir ki, öz xəstəliklərini görsün, müalicə eləsin demirəm. Sadəcə öz xəstəliklərini görsün. Bəzi insanlar var, heç xəbəri yoxdur xəstəlikdən. Bəzi insanlar var, qəlbində keçən hallardan heç xəbəri yoxdur. Yəni, qaldı ki, hələn bunun müalicəsinə müvəffəq olmaq, insanın bundan xəbəri yoxdur. İnsan bilmir ki, bu xəstəliklər var üzündə. Əlbəttə ki, bu təhlükəlidir. Və İbn-i Qayyim Rahimallah buyurur ki, bizdir ki, ölüm ayağında insanlara təlqin edirdik. Ölüm ayağında insanlar qeyib deyirdik ki, lə ilə illallah dinən. Və deyir ki, eləsi oldu ki, dedi ki, mənə içki gətirin. Eləsi oldu, dedi ki, musiqi oxudu. Eləsi oldu, dedi ki, mən namaz qılmamışam, mənə fayda verməz. Eləsi oldu, dedi ki, bu xalçanın qiyməti budur, bu xalçanın qiyməti budur. İnsan həyatını nəyin üzərində keçirirsə, və sonluq da onun üzərindədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, "Mən əşə alə şeyin mətə əleyhi və mən mətə alə şeyin bu'isə əleyhi." Kim nəyin üzərində yaşayarsa onun üzərində də ölər.
Ve neyin üzerinde ölerse onun üzerinde de dirilir. Ve insan ömrünü Allah'a asilikte keçirirse veyahut da ki Allah'ın şəriyyətinə müxalif olan əməllərdə keçirirsə və yaxud da ki, ömrü ticarətdə keçib. Ömrü boyu ticarətdir. Və ticarət namazını zay eləyib, ticarət orucunu zay eləyib, ticarət həccini zay eləyib və bu insanın sonu da belə olacaq. Allah subhanət Allah da həmin məqamda qorumur. Yəni, sən bu boyda ömrünü zay elə, bu boyda ömrünü Allaha itaatdan başqa şeylərdə sərf et, sonra da denən ki, çətin vaxtı mənə Allah tala yardım eləsin. Əlbəttə yox. Əlbəttə yox. Əlbəttə ki, bu məqamda çətin məqamdır. Və gücsüzsən. Və şeytanın da ki, daha sənə hücumla gəldiyi vaxtıdır. Və bu anda Allah subhanahu taala səni başlı-başlı bıraxanda, onda insan artıq bilir ki, yəni, zay etdiyi dünyada körladığı günlər, vaxtlar aydındır. Və Allah subhanahu taala səni müvəffəq edibsə, salih əməlini artır. Salih əməlini artır. Və ola bilsin ki, Allah subhanahu taala səni müvəffəq etdiyi salih əməl onun üzərində sənin canını almaq istəyir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə təhqiranna minəl ma'rufi şeyə." Yaxşılıqdan heç bir şeyi küçümsəmə. Demək ki, bu kiçik əməldir. Demək ki, bu balaca əməldir. Hə, burada gedim duha namazını qılım bunu eləyincə. Yox, Allah subhanahu taala o qapını sənə açıbsa salih əməldir, onu davamlı elə. Və Peyğəmbər salsam, Səhih Buxarıda keçən hədisdə buyurur ki, kim Allah subhanahu taala ona salih əmələ qapı açdıqdan sonra onu tərk edərsə, Allah da ondan ehsanını kəsər. Bəzi alimlər ehsanın deyirlər ki, yəni rəhmətini kəsər. Və Allah taala səni müvəffəq edibsə ki, salih əmələ əməl eləyəsən, salih əmələ qapı açıbsa, bunu elə, tərk eləmə. Tərk eləmə. Və bilmirsən, Allah subhanahu taala bəlkə də bu salih əməl səbəbi ilə sənin günahlarını bağışlayar. Peyğəmbər sallallahu əleyhi və səlləm İsrail oğullarından bizə nə qədər misallar çəkibdi ki, yəni bir kiçik əməllə Allah subhanahu taala onların bütün günahlarını bağışlayır. Bilmirsən. Bəlkə də o kiçik əməldir, sənin gözündə kiçik olan əməldir ki, Allah taala onunla səni cənnətə salmaq istəyir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki, yenə Şeyx Alman rahimehullah səhihləşdirdiyi hədisdir. Allah Rasulu sallallahu əleyhi və səlləm buyurur ki, "İzə əradəllahu bi abdin xeyran əsələhu." Allah deyir ki, qul üçün xeyir istəyərsə, ona onu şirinləşdirər. Şirinləşdirər. Və sahabələr deyirlər ki, "Və mə əsələhu?" Deyirlər ki, onu şirinləşdirmək nədir? Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Yeftəhullahu lehu əmələn salihan qabla mautihi thumma yaqbiduhu alayhi." Allah subhanahu taala deyir ki, qula ölməmişdən öncə salih əmələ qapı açar və onun üzərində canını alar. Yəni Allah taala bunu istəyirdi ki, salih əməli üzərində ölsün. Allah taala istəyirdi ki, bu adam, bu mömin salih əməli üzərində canını alınsın. Niyə? Çünki həyatı da salih əməl üzərində keçibdi. Çünki bu adamın ömrü də Allaha həvalə olunub, Allaha bəxş edilib, Allah yolunda ömrünü verib. Və bu müvəqqəti, keçici həyatdan dolayı, bu keçici həyatdan ləzzət almaqdan dolayı axirətini zay eləmə. Müvəqqəti ləzzətdir, bu dünyanın ləzzəti, bu dünyanın şəhvəti, müvəqqətidir. Amma o şəhvətdən sonra gələn ağrı bəlkə də illər ötür, amma insanın qəlbi yenə ondan ağrı çəkir. Müvəqqəti ləzzətdir. Bir saat, iki saat ola bilər. Allah hamımızı qorusun. Amma görürsən ki, nədir? Tövbə edir insan. Qayıdır. Amma yenə qəlbində ağrı var. O günahdan ağrı çəkir. Və ona görə günaha düşməmişdən öncə bunları dərk elə. Və Allah subhanahu taalanın sənə göndərdiyi bu şəriətə tabi ol. Və Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Ya eyyuhellezine amenu atiyullaha ve atiyur rasule ve la tubtilu amalakum." Ey iman gətirənlər, Allah'a və Rasuluna itaat edin və əməllərinizi puç etməyin. Əməllərinizi batil etməyin. Və alimlər buyurlar ki,
Allah Resuluna itaatdən boyun qaçırmaq əməlin batil olmasına gətirib çıxarır. Əməlin batil olmasına gətirib çıxarır. Və həmçinin Allah Subhanahu taala Hucurat surəsində buyurur ki: "Ya eyyuhellezine amenu la terfa'u asfatakum fawqa sawtin nabi." Ey iman gətirənlər, Resulun səsindən yüksəyə səsinizi qaldırmayın. Resulun yanında danışdıqda səsinizi hündürə qaldırmayın. Və İbn-i Qayyim rahimehullah deyir ki, bugünkü gündə Peyğəmbər sallallahu əleyhi və səlləm səsinin üzərinə səs qaldırmaq necədir? İbn-i Qayyim rahimehullah buyurur ki, onun sözü gəldikdə onun sözünün önünə söz qoymaq. Və budur. Onun sözü gəlib, filan kəs babad belə deyib və yaxud da ki, filan kəs imam belə deyib. Bu anda artıq insanın əməllərinin özü hiss etmədən belə batil olmasına gətirib çıxara bilər. İnsan əməl edib 50 il, 60 il və Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünün önünə söz qoymaqla əməli batil ola bilər. Və mömin çalışmalıdır ki, bu həyatında özünü islah eləsin. Nəfsini islah eləsin. Və nəfsin islah olması, qəlbin salamat olması Allahın bizdən tələb etdiyidir. Və əsərlərin birisində gəlir ki, İbn Məsud radiyallahu anh buyurur ki, Allah subhanahu taalanın sizdən bu şəriətlə istədiyi qəlbinizin salamat olmasıdır. Çünki qəlb əgər salamat olarsa, onda zahir əməllər də salamat olar. Zahir əməllər də salamat olar. Və İbn Qayyim biraz öncə dediyim sözünə davam eləyir. Hansı ki, ölüm ayağında təlqin olunan kimsələr. Və İbn-i Qayyim rahimehullah buyurur ki, biz daxili və zahiri salamat olub, sonluğu pis olan kimsə görmədik. Sonluğu pis olan kimsə görmədik. Əgər kiminsə sonluğu pis olardısa, bilərdik ki, o kimsənin qəlbində, daxilində gizli günahları var və problemlər, xəstəliklər olub qəlbində. Bundan bilərdik. Nəyə görə deyir İbn-i Qayyim rahimehullah? Yəni, bəlkə kiminsə belə ağlından keçdi ki, İbn-i Qayyim rahimehullah deyir ki, daxili və zahiri. Daxili əlbəttə Allah bilir, bəşər biz bilmirik. Nəyə görə dedi daxili? Çünki zahir daxilə bağlıdır, qəlbə bağlıdır. Əlbəttə biz kimsənin qəlbindən keçdiyini bilmirik. Qəlbində ixlas olduğunu, yoxsa riya olduğunu, nə olduğunu bilmirik. Amma nədir? Zahiri əməllər qəlbi biruzə edir. Qəlbi ortaya çıxarır və qəlbini islah elə, həmçinin nəfsini islah elə. Allah subhanahu taala səndən tələb etdiyi budur. Və Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki, Həşr surəsində Yə yuhəlləzinə əmənuttəqullah vəltənzur nəfsun mə qaddəmət liqad. Ey iman gətirənlər, Allahdan qorxun və hər biriniz sabahsı gün üçün nə hazırladığınıza nəzər salın. Yəni, qiyamət günü üçün nə hazırlamışsan? Qiyamət günü üçün nəyin var? Nə hazırlamışsan? Ona nəzər sal. Əməllərinə bax. Namaz qılırsan, 5 ildir, 10 ildir. Gör, Peyğəmbər sallallahu əleyhi və səlləmin qıldığı kimi qılırsan mı? 5 ildir, 10 ildir oruc tutursan. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləmin orucu tutduğu kimi mi tutursan? Allahdan, Allahın səndən istədiyi kimi mi oruc tutursan? Və buna nəzər sal. Və bu ayəyə görə alimlər buyururlar ki, hər kəsin nəfsini hesaba çəkməsi vacibdir. Vacibdir. Bir ay, ayda bir dəfə, həftədə bir dəfə, 10 gündə bir dəfə, gündə bir dəfə olsa daha yaxşı. Nəfsini hesaba çək. Etdiyin günahları yadına sal. Və günahlarından tövbə elə. Nə etdin? Bu ayda nə qazandın? Ramazandan bir ay keçib, neyin edin? Nəyə nail oldun? Və hansı günahlara düşmüsən? Onlardan tövbə elə. Onlardan qayıt. Və insan öz halını bilmək istəyirsə, özünün kim olduğunu bilmək istəyirsə, çətin deyil. Sadəcə bir dənə vərəq götürürsən, iki tərəfli yox, sadəcə bir üzdür. Bir dənə də qələm. Və etdiyin günahları sadəcə bir həftə yaz. Etdiyin günahları sadəcə bir həftə yaz. Və amma kişi kimi yaz. Bıraxma. Nə olubsa, kitabçadır, cibində gəzdir, yaz.
Ve bir hafta sonra bak, özünün ne olduğunu göreceksin. Ve bu bir haftanın günahlarıdır. Bəs 50-60 ilin günahları? Ve tövbe elə. Ne kadar ki Allah subhanahu ta'ala tövbe kapısını sənə bağlamayıb, tövbe elə. Ve Peygamber sallallahu aleyhi ve sellem buyur ki, ət-təibi münəzzən bir kəməlli əzəmb elə. Günahdan tövbe edən kimsə, günahı olmayan kimsə kimidir. Ve günahından tövbe elə, günahından qayıt. İsrar etmə. Ve Allah subhanahu ta'ala Əl-İmran surasında müminleri vəsf eləyib. Ve Allah subhanahu ta'ala buyurur ki, onlar üçün, müttəqilər üçün genişliyi səma və yer arası qədər olan cənnət bağları hazırlayıb. Və bunlar kimlər üçündür? Müttəqilər üçün. Və Allah subhanahu taala bu müttəqilərin sifətlərini zikr eləyir. Yəni bunlar kimlərdir? Bunlar nə əməl sahibidir? Və Allah subhanahu taala buyurur ki, "Əllezîne yunfiquna fis-sarra'i vəz-darra." O müminlər ki, o müttəqilər ki, bolluqda da, qıtlıqda da Allah yolunda infak edirlər. Allah yolunda xərcləyirlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Fatimə'yə buyurur ki, öz kızına deyir ki, ey Fatimə, bil ki, malın xərcləməklə artar. Malın xərcləməklə artar. Və Allah subhanahu taala davam eləyir bu müttəqilərin sifətlərini zikr eləməyə. Və buyurur ki, yunfiquna fis-sarra'i vəd-darra vəl-kazimina el-gayza vəl-afina anin-nas. Və o müttəqilər qəzəblərini boğarlar və insanları əfv edərlər. Qəzəblərini boğarlar və insanları əfv edərlər. Və alimlər buyururlar ki, insanın əfv etməsi qəzəbi boğmasından da daha əfsəldir. Çünki ola bilər ki, kimsə sənin haqqına girsin, sənə zülm eləsin, səni söysün və yaxud da ki, vursun. Ola bilər ki, qəzəbini udasan, amma bağışlamayasan. Amma bağışlasan, əfv etsən, həmçinin qəzəbini də udmuş olursan. Və bu müminlərin sifətidir. Yəni, qəribədir görsən ki, qardaşlar var dünyavi məsələ üzərində illərlə, aylarla küsülü qalırlar. Yəni, o təhlükəlidir. 3 gündən artıq qalınması haramdır. Yəni, bu möminlərin barəsində, yəni, insan təəccüblənir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, Səhih Buxarıdan keçən hədisdə onların əməlləri Allaha qalxmaz. O günlər ki, birinci, dördüncü günlər əməllər Allaha qalxan gündür. Küsürlərin əməli qalxmaz. Yəni, dünyavi bir şey üzərində küsmək, dünyavi bir şey üzərində bir-birindən küsülü qalmaq, bu möminin sifəti deyil. Bu insan sadəcə özünü zay eləyir. Özünü və əməllərini zay eləyir. İnsanları bağışlayarlar və onları əff edərlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem səhədisdə buyurur ki, İrhamu mən fil ardı, yərhamkum mən fil səmə. Yer üzərində olanlara rəhm edin ki, səmada olan sizə rəhm etsin. Səmada olan sizə rəhm etsin. Və İmam Əhməd rahimehullah, Əhl-i Sünnənin imamı, türməyə atıldı. Din üzərində nə qədər əziyyətlər çəkdi. Çıxandan sonra xəlifə üçün dua elədi ki, ey Rəbbim, o bilmir, onu bağışda. O bilmir, onu bağışda. Və buydu. Sələf belə idi. Sələf belə idi. Və bağışlamağı öyrənməlisən. Və Allah subhanahu taala yahudilər barəsində deyir, əhli kitab barəsində. وَلْيَعْفُوا وَلْيَصْفَحُوا أَلَا تُحِبُّونَ أَنْ يَغْفِرَ اللّٰهُ لَكُمْ Deyir ki, bağışlayın, günahlardan keçin. Yoxsa siz özünüz bağışlanmağı istəmirsiniz? Yəni, ayə nə göstərir? Sən bağışlasan, Allah Allah da səni bağışlayacaq. Ayə bunu göstərir. Və Allah subhanahu taala davam eləyir. وَاللَّهُ يُحِبُّ الْمُحْسِنِينَ Allah Allah yaxşı əməl sahiblərini sevir. Allah Allah davam eləyir. Müttəqilərin sifətlərini zikr eləməyə. Və həmçin növbəti ayə keçir. Allah subhanahu taala buyurur ki, وَالَّذِينَ اِذَا فَعَلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ ذَكَرُوا اللّٰهِ O müttəqilər onlar üçün cənnət bağçaları hazırlanıb, cənnət bağları var.
Allah Subhanahu taala buyurur ki, onlar bir günah işlədikdə və yaxud da ki nəfslərinə zülm etdikdə Allahı xatırlayarlar. Allahı xatırlayarlar. Fəstəğfəru li zunubihim və günahlarından bağışlanma diləyərlər. Və mən yəğfiru zunubə illallah və günahları da Allahdan başqa kim bağışlayır? Əlbəttə ki, Allah subhanət Allah'dan başqa heç kim günahları bağışlamır. Deməli, ayənin əvvəlində Allah Allah dedi ki, onlar bir günah etdikdə və yaxud da ki, nəfslərinə zülm etdikdə Allahı xatırlayırlar. Və bu da həmçinin müminin sifətlərindəndir. İnsan günaha düşdü mü, həmin anda Rəbbini xatırlayır. Həmin anda bilir ki, artıq Rəbbinə asi oldu. Həmin anda bilir ki, artıq Rəbbim onu gördü, utanır, boynunu bükür. Və həmin anda səcdəyə qapanır. Rəbbinin qarşısında zəlil olur. Və həmin anda nə edir? Fəstəğfəru li zunubihim. Günahlarından bağışlanma diləyir. Sözün əslində istəğfəru li zunubihimdir. Ayədə gördünüz necə gəldi? Fəstəğfəru li zunubihim. Ayədə gələn bu fə hərfi, bir dənə hərf buna dəlalət eləyir ki, möminlərin günaha düşməsi ilə Allahdan bağışlanma diləmələri arasında heç bir vaxt yoxdur. Heç bir an, zaman yoxdur. Yəni, günaha düşdü mü, anında bağışlanma diləyir. Və bu da möminin sifətidir. Möminə yaraşan budur. Günaha sinəni açmırsan, günahın üzərinə getmirsən. Əgər düşdünsə, bağışlanma diləyirsən. Tövbə edirsən. Və üçüncü sifət də var. Allah Subhanahu taala davam eləyir ayəyə. Və lem yusirru alə mə fəalu və hum ya'lemun. Və onlar deyir ki, bilə-bilə etdikləri günahlar üzərində israr etməzlər. Və bu da möminin sifətlərindəndir. Yəni mömin bilə-bilə günah üzərində israr eləmir. Və bilmək lazım ki, günahlar üzərində daimi israr etməsi insanın həmçinin insanın sonluğun pis olmasına da gətirib çıxarır. Pis olmasına da gətirib çıxarır və insanın əməllərini puç edən, əməllərini batil edən günahdır. İnsanın günahda israr etməsi. Günahda israr etməsi. Və beləcə çalışırsan. Və beləcə bunun üzərində işləyirsən. Və çalış ilk öncə Peyğəmbər sallallahu əleyhi və səlləm özünə örnək olsun. Və sonra sahabələr və sonra əhl-i sünnənin imamları. Əhl-i sünnənin imamları. Və onları örnək götürsən, bu sənin üçün xoşbəxtlikdir. Sadəcə örnək götürsən. Və Ənəs ibn Malik radiyallahu anhu deyir ki, məsciddən çıxırdım Peyğəmbər sallallahu əleyhi və səlləmlə birlikdə. Məscidin astanasına çatdıqda bir kişi gəldi. Və Peyğəmbər sallallahu əleyhi və səlləmə belə dedi. Mətə səa, qiyamət saatı nə vaxtdır? Və Peyğəmbər s.ə.v. buyurur ki, mə ə'dəttə lissə'a, sən deyir ki, qiyamət saatı üçün nə hazırlamısan ki? Nə tədarik görmüsən ki, qiyamət saatın vaxtını soruşsan? Kişi deyir ki, Allahın Rasulu, mən deyir ki, nə çoxlu namaz, nə çoxlu sədəqə, nə çoxlu oruc hazırlamamışam. Sadəcə deyir ki, Allah və Rasulunu sevirəm. Və Peyğəmbər s.ə.v. buyurur ki, əntə mə əmən əhbəbdə. Sən sevdiyinlə birlikdəsən. Və Ənəs ibn Məlik radiyallahu anh deyir ki, İslama gəldikdən sonra eşitdiyimiz ən gözəl sözüydü. Sən sevdiyinlə birlikdəsən. Və deyir ki, biz Abu Bakır, Ömər kimi əməl edə bilməsək də onları sevirdik ki, onlardan bir yerdə olaq. Bəli, belədir. Bəli, insan sevdiyi ilə birlikdədir. Və insanın Allah və Rasulunu hər şeydən üstün tutması həmçinin insanın qəlbinin salamat olmasına, qəlbinin islah olmasına bir işarədir. Və yenə Ənəs radiyallahu anhdan gələn hədisdə Peyğəmbər salsan buyurur ki, Sələsun mən vəcədə bihinnə hələvətəl imən. Üç şey var, kim bunlara əməl eləyərsə imanın şirinliyini dadar. Və Peyğəmbər salsan ilk dediyi şey odur ki, mən əhəbbəllaha və rəsuləhu mimmə sivə. Allah və rəsulu bir kimsə üçün hər şeydən daha sevimli olmaq.
Mümin üçün Allah ve Resulü her şeyden daha sevimlidir. Allah ve Resulünün emri her şeyden daha üstündür. Ve müminin kalbi bu cürdür. Ve islah olması da bu yolundandır. İslah olması da bu yolundandır. Ve müminin kalbinde Allah ve Resulünün emir ve qadağanlarına təzim var. Uca tutur. Ve müminin kalbinde Peygamber sallallahu aleyhi ve sellemin Allah'ın ve Resulünün sevgisi var. Ve bu cür insan özünü islah edir. Ve bu cür hayatında devam edir mümin. Ve İmam Ahmed rahimallah'tan soruşulanda ki, mümin haçan rahat ola bilər? Ve İmam Ahmed deyir ki, iki ayağını da cennete koyduqda. Bir ayağını yok, iki ayağını da. Çünkü bu dünyada yoxdur rahatçılıq. Bu dünya kədər, üzüntü, müsibət diyarıdır. Ve bu da ki, sənin mümin üçün kəffarıdır, kəffarədir. Günahların üçün kəffarədir. Günahların üçün kəffarədir. Və insan başına gəldiyi hər bir müsibətdə həm səbirli olmalıdır, həm də bilməlidir ki, bu Allah subhanahu taaladan onun üçün olan bir qapıdır ki, hətta onun günahlarını bağışlasın. Hətta onun günahlarını bağışlasın. Və Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, Səhih Buxarıda keçən hədisdə Əşəddün nəsi bələən ələnbiyyə. İnsanların ən şiddətli bəla olunanları, müsibət gələnləri peyğəmbərlərdir. Peyğəmbərlərdir. Və onlar bu qədər bəla və bu qədər məsuliyyət, dəvətin, risalətin məsuliyyəti, amma heç vaxt usanmırdılar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Abbas radiyallahu anhümədən gələn səhədisdə deyir ki, qiyamət günü peyğəmbər gələcək, onun yanında bir veya iki kişi var. Və başqa bir peyğəmbər gələcək, yanında adam yoxdur. Heç kim dəvətini qəbul eləməyib. Peyğəmbərdir. Amma yenə nədir? Allah subhanahu taalanın ona verdiyi təbliğatı, ona əmr etdiyi risaləti çatdırıb. Ona verdiyi risaləti çatdırıb. Və sən də bu cür ol. Allah subhanahu taala səni Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsini yaşamağa müvəffəq edib, və sən də buna dəvət elə. Evində, ailəndə, qonşunda, qohumların arasında gözləmə ki, hansısa dəvətçi gəlib onlara bir-bir şirkin böyük günah olduğunu çatdıracaq. Yox, dəvət elə, başa sal. Bəli, hər kəsin danışdığı mərtəbə var. Hər kəsin danışdığı mövzu var. Amma ki, bunu bilirsən sən, 10 ildir İslamdasan, bilmirsən ki, şirkin böyük günah olduğunu, bilmirsən ki, şirkin əməlləri batil etdiyini bilirsən və çatdır. Qohumlarına, qohumlarında var, yaxınlarında, qonşunda, ailəndə şəriətə müxalif bir əməl varsa onlara çatdır, bildir və dəvətində xəsis olma. Çatdır ki, onlar da o çirkabdan çıxsınlar. Allah subhanahu taala kimlərinsə vasitəsilə səni oradan çıxartdı. Və sən də Allaha şükür elə, onları da oradan çıxartmağa yardımcı ol. Dəvətini apar ilk öncə evində. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi evində ilk öndə olan şey olsun. İlk uşaqların zehnində yer alan şey Peyğəmbər sallallahu aleyhi ve sellemin əmri olsun. Uşaq sol əlindən yiyəndə ona demə ki, yemə sol əlindən. Ona belə demə. Denən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan eləyib. Ona de ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan eləyib sol əlindən yeməyi. Bir də var sənin sözündür. O bəlkə də sənin sözünü əhəmiyyətli yəni, düşünməz. Amma ki, deyəndə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan eləyib, həm sözündə bərəkət olacaq, həm də ki, uşaq biləcək ki, əmir böyük yerdəndir. Əmir böyük yerdəndir. Yəni, Peyğəmbər deyirlər, hər dəfə sən ona bir şey qadağan etdikdə, əmir etdikdə, Peyğəmbər deyirsən, artıq uşağın zihnində bu qalır.